Dünya bazarlarında Azerlite markalı Azərbaycan nefti bahalaşıb. Azərbaycan neftinin bir bareli üzrə qiyməti ötən gündən müqayisədə 1,3% və ya 1,17 ABŞ dolları artaraq 89,33 dolar təşkil edib. Qeyd edək ki, son günlər Azərbaycan neftində ucuzlaşma müşahidə olunurdu. Hazır ki, qiymət artımını ekspertlər qara qızıl qiymətinin qara zolaqdan çıxması kimi dəyərləndirirlər. ICE London qitələrarası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2024-cü ilin iyun müqaviləsinin dəyəri də 0,17% artaraq 1 barelə görə 88,57 ABŞ dolları təşkil edib. New Yorkun NYMEX MT birjasında bu ilin iyununda ixrac etməklə VTI markalı neftin 1 barelinin qiyməti isə 0,12% artaraq 1 barelə görə 83,53 ABŞ dolları təşkil edib. New Yorkun NYMEX MT birjasında təbii qaz olan futures kotirovkalarının qiyməti isə azalıb. APA Economics xəbər verir ki, iyunda çatdırmaq şərti ilə təbii qaz olan futureslərin qiyməti 1 milyon BTU-ya görə 0,89% azalaraq 2,112 ABŞ doları təşkil edib.